Salamlar hərkəsə. Deməli, bugün biz bütün günü kristal holda olacağıq və bu günü də sizlərlə bölüşmək istədim. Çünki çox məşğuliyyətli bir gün olacaq. Çalışacağım əlimdən gələn qədəri ilə bütün detalları sizlərlə bölüşə bilim. Nəsə, gedək, orada görüşək. Əliyik. Deməli, artıq gəldik 28-ə. Burada avtobusla gedəcəyik. Sizə təqdim edəcəyim bir nəfər var, bəli. Vəslə xanım. Necəsiz Vəslə xanım? Çox sağ olun, çox yaxşıyam. Yolculuğumuz görək necə olacaq? Görək də, həcansız. Görək, nə olur? Bu da Tellə xanım. Necəsiz Tellə xanım? Sən necəsin? Güzel, güzel, ruhu xeyirdir. Amin, inşallah, amin. Amin, inşallah. Gidiyorlar, görüşürüz. Tamam, hazırız. Lütfen kimse istiyorsan. Sabine de yoktu. Aşık Hamide, Müdet Mehmet Oba. Kızlar Sabine yoktu, Cefer. Ve İlgar Hayal, onu sen bilen kimdir? Hayal olmasın, Murat Oba. Yok, İlgar. Keçer. Sarı tükürlerine bakıyorum. Deməli, avtobus oturmuşuq da. Kim var burada? Ləvanə xanım da buradadır. Hoş gördük. İnşallah uğurlu. Hələ ki iştirakçıların hamısı gəlməyib. Gözləyirik ki, gəlsinlər. Artıq yola bax. Hələ xanca. Məhsin vlog olmaz. Bir də axırıncı dəfə olsun, zəhmət olmasa. Saçınızı penleyin, ondan sonra biz sizə saçımı lentlər alaq. Axşam yuyub qaçmışam. Bak şimdi gidiyor ora görüşürük. Deməli, artıq hazırlaşdım. Daha qırm oldum. Gəyirəm. Müdə baxa biləcəyim nəyə. Gədiyizmə çox iyi qaldım. Deməli, səhnə fotoğrafımızı geyindik. Və gedirdik dinləməyə. Deməli, yeməyimizi yedik, artıq gedəcəyik məşq eləməyə, həm səhnədə, həm də məşqçimizlə məşq olmalıdır. Doyduz Vəslə xanım. Vəslə 2 gündür, 2 gündür səsçü edib ki, mən ancaq yemək yiyəcəm, yemək yiyəcəm falan deyə. Çox da yemək yedim. Kızarı görmeyeceğim var.
Bizim aşkımız sardı. Sayımızı söyleyelim diye bir eve geliriz. Hemane Hanım. Nuş olsun. Tamam. Yoruldunuz. Yoruldunuz. Buyurun Hanım, ama çok güzeldi sizden emin olmak. Bence de. Eyni. Görüşürüz. Bay bay. Sağ olun. Demeye avtobüse bindik. Ve eve geliriz. Yorulmuşuz. Çok. Anlayın. Çok. Sağa. Avtobustan düştük və metroya gedirik. Evimizə, işimizə. Bəli. Axşam da gördüyünüz kimi yorğunluq, ağrılıq. Evimizi başa düşdük. Yorğun deyilən də bunlar yorğun. Əsl insanlar. Əsl simamız bilinəcək kimi. Növbəti çəkilişdə görüşərik. Hadi bay bay. Rəvayə xanım və Vəsilə xanım. Good night. Bye bye baby. Bye bye baby.